Aprel 16-da Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri, Qara Dağ rayonunun və Tovuz rayonunun vahidlik kənd ərazisində partlayış təhlükəli əşyaların aşkar edilməsi barədə məlumat daxil olub. Nazirlikdən bildirilib ki, daxil olmuş məlumat əsasında dərhal hər iki hadisə yerinə xüsusi riskli xilas etmə xidmətinin xüsusi texnika və avadanlıqlarla təchiz olunmuş pirotexnik qrupu cəlb olunub. Hadisə yerinə baxış zamanı döyüş tətbiqi ilə yararsız, lakin insan həyatı üçün təhlükəli bir ədəd 85 millimetrlik top mermisi aşkar edilib. Fövqəldə hallar nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin mütəxəssisləri, hüquq-muhafizə orqanlarının əməkdaşları ilə birlikdə ərazidəki insanların təhlükəsiz məsafəyə uzaqlaşdırılmasını təmin etdikdən sonra pirotexniklər aşkar edilmiş mermini ərazidən götürərək müvafiq qaydada zərərsizləşdiriblər. Əraziyə təcrür baxış zamanı partlayış təhlükəli əşyaların aşkar edilməyib. Həmçinin Tovuz rayonunun Vahidli kəndi ərazisində partlayış təhlükəli əşyanın aşkar edilməsi barədə Nazirliyin 112 qaynar telefon xəttinə daxil olmuş zəng əsasında Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidməti və Qarabağ regionunun mərkəzinin müvafiq qüvvələri hadisə yerinə cəlb olunub. Hadisə yerinə baxış zamanı bir ədəd partlamamış 85 millimetrlik top mərmisi aşkar edilib, götürülərək adi qaydada təhlil verilib. Təkrar baxış zamanı ərazidə hər hansı partlayıcı təhlükəli əşya aşkar edilməyib.